Xəbər də yenidən dəyərli tamaşaçılar sizin diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, separatçıların nümayəndələrindən olan David Babayan da artıq təslim olur. Azərbaycan tərəfi müvafiq araşdırma aparmaq üçün mənim Bakıya gəlməyimi tələb etdi. Bugün Xankəndidən Şuşaya getmək qərarına gəldim. Bunu separatçıların dırnaqarası müşaviri David Babayan Facebook səhifəsində yazıb. Hamınız bilirsiniz ki, Azərbaycanın qara siyasına düşmüşəm. Bakı müvafiq araşdırma aparılması üçün gəlməyimi tələb etdi. Bugün Xankəndidən Şuşaya getmək qərarına gəldim. Bəli, dəyərli tamaşaçılar, elə ən son xəbərləri AR24-ün efirində sizin diqqətinizə çatdırmağa çalışacağıq.